Bugün Ağdamın işğaldan azad olunmasından bir il ötür. Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi tarixi zəfər nəticəsində Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Başnaziri və Rusiya Federasiyasının Prezidentinin imzaladığı 3 tərəfli bəyanata əsasən noyabrın 20-sində Ağdam rayonu Azərbaycan tərəfinə təhvil verilib. Ağdam şəhərinin mərkəzində Azərbaycanın dövlət bayrağı ucaldılıb, dövlət himni səsləndirilib və Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevə məruzə olunub. Cənab Ali Başkomandan, Ağdam rayonu işğaldan azad olundu. Azərbaycan bayrağı Ağdam şəhərində dalğalanır. Yaşasın Azərbaycan, yaşasın Cənab Ali Başkomandan. Qarabağ Azərbaycandır. Ağdam işğaldan azad olunduqdan sonra ermənilərin viran qoyduğu Qafqazın Xrosimas adlandırılan bu şəhərdə bərpa və quruculuq işlərinə başlanılıb. İşğaldan azad olunduğu bir il müddətində Ağdamda müsbətə doğru çox dəyişiklik baş verib. Bərpa və yenidən qurma işləri sürətlə davam etdirilir. Azərbaycan Prezidentinin və dövlətinin məqsədi Ağdamı regionun ən gözəl şəhərlərindən birinə çevirməkdir. Artıq Ağdam şəhərinin baş planı hazırlanaraq təqdim edilib və bu planın həyata keçirilməsi istiqamətində işlər davam etməkdədir.